işlərə son qoyulsun. Biz valideynlər fəryad edirik, biz analar. Dərdimizə kimə deməliyik? Bu Azərbaycanın prezidenti. Bax, gözünü aç, qulağını eşit, bil, gör, bu fəryad, ana fəryadı nə deməkdir? Biz getdik, oradan qovulduq. Oradan qovulduq, polislər bizi qovdu. Valideynləri zor ilə, yerlə sürüyə-sürüyə saldılar maşınlara. Belə olmaz, ay hörmətli prezidentimiz. Gəlmişik, dərdimizi kimə deyək? Balalarımızı bıraxın, günahsız balalarımıza işgəncə verilib tutulub. Ay Azərbaycan xalqı, baxın bizim dərdimizə şərik olun. Daha deməyə, getməyə yer yoxdur, dərdimizi deməyə insan tapılmır. Gedək kimə müraciət edək, xahiş edək artıq dərəcədə. Heç günahsız balalarımıza, bizim terrorist adı, bandit adı, ondan sonra cinayətkar adı qoyulubdur, belə şey olmaz. Xahiş edək sizdə. Bu uşaqlar ki, əsgərliyini başa çəkib, bu dövləti qoruyub. Bu dövləti qoruyub, vətəni qoruyub, ana bacılarını qoruyub. İndi cinayətkar adı qoyulub balalarımızın adına, baxın. Baxın. Xanım, istintaq qərəzli getdi. Biz başdan polis idarəsindən narazılığımızı bildiririk. Balalarımız olmazmış işgəncələr görüblər polis idarəsində. Çox işgəncələr verdi balalarımıza. Ondan sonra Orxan Babayev, o şərəfsiz Orxan Babayev balalarımızı yalanla qərəzli istintaq apardı. Balalarımıza qərəzli 7 il, 6 il, 8 il, 10 il iş oxudular. Biz artıq yorulmuşuq. Artıq 10 aydır biz hər yerə səs salırıq. Bizim səsimizi eşidən yoxdur. Bizim fəryadımızı bir dinləyən yoxdur. Prezidentimiz bir belə ananın qarşısına çıxıb demir ki, bu anaların bir dərdi nədir? Bəlkə doğrudan da bu uşaqlar günahsızdır. Nə qədər günahsız balalarımız var. Belə olmaz. Belə olmaz. Bunlar qərəzli şəkildə, bunları saxlayırlar. Biz məhkəmənin gedişatıyla da çox narazıyıq. Apellyasiyalarımız başlayıb. Dövlət ittihamçısı apellyasiyanı qərəzli götürür. Biz ayın ikisində, may ayının ikisində mən Həsənov Arazın anasıyam. Onların apellyasiya məhkəməsi oldu. Apellyasiya məhkəməsində dövlət ittihamçısı çox qərəzli çıxışını bildirdi. Vəkillərin vəsadətləri qəbul olunmur. Biz hansı qanunludur olmayan dövlətdə yaşayırıq? Nəyə görə vəkillərimiz sayılmır? Nəyə görə bu evladlarımızın bu bunların inzibati qərarları bir başqa cür olur? İnzibati qərarın ayrı adından tuturlar, sonra gətirilə Gəncə hadisələrinə bağlayırlar. Biz ana kimi xahiş eləyirik, fəryad eləyirik, artıq tələb eləyirik. İnzibati qərarlarını qaldırsınlar bu uşaqların. Mənim oğlum güya xan bağında yüksək səslə hakis alıb, o yüzdən 20 sutka alır. Sonra gətirirlər onu Gəncə hadisələrinə bağlayırlar. Biz artıq psixologiyalarımız pozulub, biz xəstəliyə düşmüşük, balalarımız içərdə xəstəlik tapırlar, infarkt keçirdən evlatlarımız var. Ondan sonra vərəm xəstəliyi tutan evlatlarımız var içərdə. Biz yazıqıq, hərənin bir oğul evladı var. Bizim səsimizi eşitsinlər, biz gedək kimdən kömək istəyək, hardan kömək istəyək? Görün. Dövlətimiz niyə bizi eşitmir? Eşitmir. Niyə eşitmir? Səsimizə səs verir. Hara gedək, hardan bizim dar istəyək? Polis məmuruna gələk. Bunlar da Azərbaycanın vətəndaşlarıdır. Deyir, get benzini, getir özünü Toyota. Bu hansı xarici ölkələrdə, dövlət ölkələrdə, hansı ölkələrdə görünür? Ancaq Azərbaycanda olmazın sözləri işitdik. Günahı yoxdur oğlumun, günahsızdır. Uşaq ata istəyir, mən ona nə cavab verim? Hər gün deyilənə deyir, atam anı, atam anı. Yenə mənim kimi buradakı analar da, anaların göz yaşı yerdə qoymasınlar. Biz uşaqlarımızı istəyirik. Uşaqlarımızı tələb edirik. Günahsız balalarımızı istəyirik. İşgəncələr çoxlu verilibdir balalarımıza. Biz uşaqlarımızı istəyirik. Bizim uşaqlarımıza baxan yoxdur. Hara gedək deyək dərdimizi, kimə gedək deyək dərdimizi. Ay qadan alın, bax belə. Xanım, deyirlər ki, bu... Çox işgəncələr verilibdir. Biz gedirik, şikayət edirik, deyirlər ki, hamınız gələn valideynlər deyir ki, uşaqlarımıza işgəncə verilibdir. Onlar yalan döyülü, həqiqətən olmuş şeydir. İnanmırlarsa da, gedir o kürdəxanada, həbsxanada yatan uşaqları görsünlər ki, onların ciyarları ucaq, deşik var bunlarda. Qarım xəstəlik. Gəlin kesin yapmaq. Bizi də bir qəstəsində işləyir.
ərizə təqdim etmək istəyirdik. Bu ərizənin bir hissəsini mən Gəncədə aksiya keçirəndə, etirazımızı bildirəndə oxumuşdum. Artıq tam dolğun bir formadadır və 100 nəfər valideyn həmin ərizəyə imzasını atıbdır. Bu imzaya da əlavə olaraq uşaqlarımızın başına hansı işgəncələr gəlibsə də bir və bir hamısını sadalamışam. Baxın, iki vərəqə heç sığışmır. Hansı işgəncələr bizim uşaqlarımızın başına gəlibdir. Və icazə versəniz, buradan bir parçasını mən oxuyardım ki, Gəncə 2018-ci il 10 iyul hadisəsində günahsız tutulan şəxslər bir neçə gün davamlı şəkildə ağır işgəncələrə, insanın ləyaqətini alçaldan hərəkətlərə, söhüş və təqdirlərə məruz qalmışlar. Baş verənlər Gəncə şəhər Nizami rayon polis idarəsində, Gəncə şəhər Kəpəz rayon polis idarəsində tutulan şəxslərin saxlandığı bir çox rayon üzrə polis idarələrində, şöbələrində, bu Samux rayondur, Tovuz rayondur, Göygöy rayondur, Yevlax rayondur və digərləri. Gəncə şəhər 2 saylı istintaq təcrid xanasında Bakı banda dil deyilən bir qurumda adlanan bir yerlərdə öz əksini tapmışdır. Həmçinin də hətta həbs olunan uşaqları bir müəssisədən digər müəssisəyə köçürülən zaman maşında Vananok deyilən bir maşın var. Orada da onları döyürdülər, söyürdülər, təqdir edirlər, üstlərinə tüpürürdülər. Bu nə cürə bir insan, qeyri-insanı bir hərəkətlərdir ki, bunlar bizim uşaqlarımızın başını açırlar. Birinci gün, tutulan gündən etibarən başlamışdır bu hərəkətlər bizim uşaqlarımıza qarşı. Nə üçün? Mən digər şeyləri burada sadalamıram, burada qeyri-etik bir şeylər yazılır ki, bəzilərinizi eşitsəniz, bəlkə də belə tükünüz ilpənər ki, yəni belə şeylər doğrudan da baş verərmi? Adiyyəti qurumlar amma qoy məşğul olsunlar bunların hamısını. Və yekundə burada yazmışam ki, kim bu haqsızlığa cavab verəcək? Bu vəhşilikləri törədən şəxslər məsuliyyətə cəlb olunacaqlarmı? Haqq ədalət bərqərar olunacaqmı? Gözü yolda qalan və göz yaşı qurumayan analar, atalar, bacı qardaşlar, cavan gəlinlər, körpə uşaqlar bu sualın cavabını dövlət başçısı İlham Əliyevdən tələb edirlər. Ölçü götürülsün bunlar barədə. Bəli. Baxın, bax bu əlavə, bu ərizə. Bir neçə səhifədən ibarət. Artıq oxumağa ehtiyac yoxdur, çünki bir qismini mən oxumuşdum. Və valideynlərin, 100 nəfər valideyn öz imzasını atıb şəxsiyyət vəsiqəsində qoyubdur. Yəni, bu haqsızlığa göz yumulur. Hansı qapıya da gedirik, sanki bilərəkdən bizi cinayətkar kimi qələmə verirlər. Bu, yalan və iftiradır ki, bizim üstümüzə atırlar. Valideynlərə baxın, valideynlərə biz cinayətkar valideynlərə oxşuyuruq mu? Biz sadə, zəhmətkeş, vətənpərvər ailələri. Gəlin, çağırırlar. Cinayətkar olmuşuq, ay xanım. Evlatlarımız da, özümüz də. Balalarımıza azadlıq istəyirik biz. Azadlıq. Buraxılmayınca çəkiləsi döyürük. Balalarımıza azadlıq. Günahsız yatır. Hamısı günahsız yatır. Yoldan çörək alıb gedəm. Yoldan bilet alıb gedəm. Hamısını sağlıqlar. Yolda istirahat edin, istirahat edin. Deyirlər, oğlunuz namaz qılır. Bəli, mənim oğlum namaz qılır. Oğlun deyir, suyun adı çəkir. Bax, mənim oğlum Hüseynçidir, namaz qılır. Baş genç olsun xanım, İvanç olsun. Müsəlman dövlətində yaşamırıq. O uşaq İmam Hüseyn şəhərində gözünü açır. Gəncə dindarlar diyarıdır, gəncə möminlər diyarıdır. Deyir, sənin oğlun deyir, Hüseynçidir. Onun imamıdır Hüseyn. Hüseynə canım fəd olsun. Bəli, onun imamlarıdır. Nədir, İvanç olsun. İmam Hüseyn şəhəridir Gəncə şəhəri, onu bilir. Biz ədalət istəyirik, ədalət. Ali məhkəmənin qarşısına gəlmişik ki, bizim işimiz ədalətlə baxılsın. Məhkəmələr düzgün qərar versin, diskriminasiya eləməsinlər bizim vəkillərimizi, qaldırdıqları vəsatətlər təmin olunsun. Onlar bu haqqı görürlər, ürəkləri yanır bizim uşaqlarımıza görə. Polislər bizdən nə istəyir? Biz onu tələb edirik. Biz kirim yəkik, biz kirim yəkik, biz balalarımızı tələb edirik. Gəlmişik Ali Məhkəmənin qarşısındayız. Görək, bundan bizə nə cavab verəcəklər?
yaşayır. Adalətlə baxırsa bizim balalarımızın işinə, bizim balalarımız buraxılmalıdır. Bizim balalarımız cinayətkar deyil. Biz mətbuatıq. Birlikdə nə sənin? Xahiş edəcəyik ki, Ali Məhkəmə sədri bizi qəbul eləsin. İnşallah ümid edirik ki, bizi qəbul edəcək. Amma hər halda bilmirik, eləyəcək, eləməyəcək, bu barədə məlumat verəcək. Qəbul eləmək məcburiyyətindədirlər. Biz anaların fəryadını bir qurum eşitməlidir. Heç kəsi biri dinləməlidir. Məcburdurlar bizi qəbul eləmək. Bizim balalarımızın günahı yoxdur, bizi qəbul eləməlidirlər, bizim uşaqlarımızı buraxmalıdır. Biz vəssalam. Gəlin, gəlin.